Ərəb dilində qadın cinsində siz necə deyilir və siz kimsiniz, sizin adınız nədir falan bu cür formalar necə yaradılmalıdır, düzəldilməlidir. Bu barədə çox faydalı bir tapşırıqdır. Suallar verilir və bu suallara cavab verməliyik. Mən entunne. Mən entunne burada qadınlara deyilir ki, siz kimsiniz? Yəni, əgər kişi olsaydılar, deyəsidilər ki, mən entum. Burada qadınlardır deyə deyirik ki, mən entunne, siz kimsiniz? Cavab olur ki, nəhnu, məsələn, muslimun, biz müsəlmanlarıq. Nəhnu talibət, biz tələbələrik. Lakin fikir verin, bilmirəm bu kitab hardan mənə olub da mənim xəttim oxşamır. Mənim xəttimə oxşamır. Hətta oxşasa belə, hətta mən yazmışamsa da bunu təzə öyrənən vaxtlarda ola bilsin. Nəhnu muslimun cavabı səhvdir. Çünki mən entunne qadın cinsində olmalıdır. Ona görə nəhnu muslimun yox, nəhnu muslimət. Nəhnu muslimət. Eynə ummukunne. Ananız haradadır? Eynə ummukunne. Cavab odur ki, hiyə məsələn fil beyt, o evdədir. Hiyə fil matbax. Və yaxud da ki, deyə bilərik ki, ummunə, bizim anamız, ummunə fil matbax. Eynə beytukunne. Sizin eviniz haradadır? Eynə beytukunne. Cavab deyirik ki, beytunə fi, məsələn, beytunə əməməl məscidi, məscidin önündə, əməməl məscid və yaxud da ki, əməməl matar, aeroportun önündə, əməməl dükkan, dükkanın önündə və ya xalfəl məscid, məscidin arxasında, xalfəl dükkan, xalfəl matar və s. Eynə əxukunne. Eynə əxukunne. Sizin qardaşınız haradadır? Qızlardan soruşur deyə əxukunne oldu. Amma oğlanlardan sorsaydı deyəsidir ki, eynə əxukumma. Onlar da deyirlər ki, əxunə fil məscid. Qardaşımız məsciddədir. Və yaxud da ki, huvə fil məscid. Eynə mədrəsətukunne. Sizin məktəbiniz hardadır? Əgər oğlanlardan sorsaydı deyəsidir ki, eynə mədrəsətukum. Amma qadınlardan soruşduğuna görə deyirik ki, eynə mədrəsətukunne. Cavab verir ki, mədrəsətunə məsələn əməmə əl-mat'am yeməkxananın önündə. Mədrəsətunə xalfəl mat'am yeməkxananın arxasında. Yəni, burada əsas önəmli olan buna necə cavab verməkdir. Mədrəsətunə deyirik. Kişilər də mədrəsətunə deyir, bizim məktəbimiz. Qadınlar da mədrəsətunə, bizim məktəbimiz deyir. Ədəhəbtunə iləl mədrəsəti əl-yəvmə. Əl-yəvmə. Bugün məktəbə gedibsinizmi? Ədəhəbtunə iləl mədrəsəti əl-yəvmə. O da deyirlər ki, nəəm zəhəbnə və rəcə'nə. Elə burada var o misal. Nəəm zəhəbnə və rəcə'nə. Bəli, getmişik də, qayıtmışıq da. Nə gözəl. Növbətli misalda, növbət tapşırıq da çox rahatdır. Burada da eyni qaydadır. Qadın cinsin cəm halında necə olur, onu möhkəmlətmək üçün verilib də, öyrənmək üçün və möhkəmlətmək üçün. Məsələn, deyir ki, ənnis əl-mübtədə. Mübtədaları qadın cinsindələ fi kulli minəl cüməl əl-ətiyə. Verilmiş cümlələrdə mübtədaları qadın cinsindələ. Məsələn, əntum tulləb, siz tələbələrsinizmi? Kişilər üçün deyilir. Artıq qadınlar üçün deyəcəyik ki, əntunnə talibət, sizlər tələbələrsinizmi? Amma qızlar, tələbə qızlarsınızmı? Əntunnə talibət. Deməli, burada həm əntum dəyişildi, əntunnə oldu, həm də tulləbun dəyişildi, talibətun oldu. İndi eyni qayda. Əntum müdərrisun olacaq. Əntunnə müdərrisət. Əntum atibbə. Əntunnə tabibət. Əntum ixvətu hamidin olacaq.
Entunne ahavatu Hamidin. Entum muslimun olacaq. Entunne muslimatun. Çox rahat tapşırıqdır. Sadəcə entum və entunne bunların arasındakı fərqi möhkəmlətmək üçün verilib. Çox gözəl tapşırıqdır, faydalı. Davam edirik. Entunne a'mamu. Entum a'mamu Mahmud. Siz Mahmudun əmilərisinizmi? Entum a'mam. Əmi. Ammun əmi. A'mamun əmilər. Entum a'mamu Mahmudin. Siz Mahmudun əmilərisinizmi? Yəni deməliyik ki, siz Mahmudun bibilərisinizmi? Olacaq. Entunne ammatu Mahmudin. Ammetun ammatun. Qadın cinsində axırı təmərbuta ilə bitən sözlər qadın cinsindəki var. Məsəl üçün muslimetun, müdərrisetun, tabibetun. Bunların cəm halını almaq üçün sadəcə axırına ətun əlavə olunur. Məsələn, muslimetun, muslimatun, tabibetun, tabibetun, ammetun, ammatun. Bu cür formada əlavə olunur. Olacaq entunne ammatu Mahmudin. Tayyib. Entum ebna'ul mudiri. Müdürün oğlanlarısınız mı? Olacaq entunne benatul mudiri. Kızları. Entum aba'ut tullabi. Talebelerin atalarısınız mı? Olacaq entunne ummahatut talibat. Siz talebelerin analarısınız mı? Diqqətli olmalıyıq ki, burada həm entum dəyişilir, olur entunne. Aba olur ummahat. Tullab olur talibət. Və salam. Çətin bir şey yoxdur. Sadəcə diqqətli olmaq tələb olunur. Havvil əd-damir fi kulli minəl cümləl ətiyəti kəmə huvə muvaddah fi əl-misəl. Burada da çox rahat tapşırıqdır. Kişi cinsindən qadın cinsinə keçmək lazımdır. Sizin. Məsələn, Əynə beytukum ya ixvan. Eviniz haradadır ey qardaşlar? Kişi cinsində deyə beytukum dedi. Bunu biz eləməliyik qadın cinsində. Əynə beytu kunnə. Əynə beytu kunnə ya əxavat. Eviniz haradadır ey bacılar? Deməli, beytu kum oldu beytu kunnə. Ya əxavat. İxvan oldu əxavat. Əynə əxukum ya ixvan. Qardaşınız haradadır ey qardaşlar? Deməli ki, bacınız haradadır? Yox, qardaşınız haradadır ey bacılar? Burada deməli olacaq Əynə əxukunnə. Əxukunnə ya əxavat. Ya əxavatun. Burada da xəta var. Maraqlıdır belə xətalar olması. Bizə bəzi məsələləri xatırlamağa sövq eləyir. O da faydalıdır. Ya əxavatu. Ya gəlibsə sonda deməli təlvin olmur. Ya əxavatu olur. Ya Xalidu, ya Muhammedu. Deməli əxukunnə ya əxavat. Əynə mədrəsətukum ya ixvan. Əynə mədrəsətukunnə ya əxavat. Mətə ixtibarukum ya ixvan. İxtibar, imtihanınız haçandır? Mətə ixtibarukunnə ya əxavat. İmtihanınız haçandır ey bacılar? Burada birləşdirmək də olar. Mətə ixtibarukum ya ixvan. İmtihanınız nə vaxtdır ey qardaşlar? Mətə ixtibarukunnə ya əxavat. İmtihanınız nə vaxtdır ey bacılar? Əhədə ammukum ya ixvan. Bu sizin əminizmi? Əhəuləi ehtiyac yox idi. Həuləiyə keçməyə olacaq. Burada həulə yazıb, ya mən yazmışam, ya kimsə yazıb. Yəni, təzə başlayan vaxtlarımda olubsun yazmışam, ya da başqasının kitabıdır. Çünki məndə bir necə belə kitab var. Əhədə ammukum ya ixvan. Ən rahat tapmaq üçün xəttə baxmaqdır. Lakin xətt oxşamır. Mənim xəttimə də oxşuyur bir tərəfdən, həm də oxşamır. Deməli,
Lakin önemli değil. Burada hə-uləyə ehtiyac yoxdur. Əhədə ammukunne. Sadəcə kumu qadın cinsiliyi kunne. Qalan həzəli, amdı bunlar hamısı qalır. Əhədə ammukunne ya əxavat. Ya əxavatu. Əbeytukum qaribun ya ixvan. Eviniz yaxındır mı qardaşlar? Olacaq. Əbeytukunne qaribun ya əxavat. Fi eyyi şehrin ihtibarukum ya ihvan. Fi eyyi şehrin ihtibarukunne ya əxavat. Fi eyyi şehrin ihtibarukunne ya əxavat. Özür istəyirəm, səndimə ekranda görünmürmüş. Budur. Fi eyyi şehrin ihtibarukum ya ihvan. Fi eyyi şehrin ihtibarukum ya əxavat. Fi eyyi şehrin ihtibarukum ya ihvan. İmtihanınız hansı aydadır ey kardeşler? Fi eyyi şehrin ihtibarukunne ya əxavat. Əxavat tu olmalı. İmtihanınız hansı aydadır ey bacılar? Fi eyyi şehrin ihtibarukunne ya əxavat. Tamam. Növbət tapşırıq ise oldukça rahattır. Burada verilmiş şəxs vəzifələrdən birini seçmək lazım. Ya ente, ya entum, ya enti, ya entum çok rahatdır. Mesela muslim olacak ente muslim. Burada maridatun qadın cinsində olacaq enti maridatun. Çünkü burada qadındır. Ona göre ente yok, enti deyirik. Enti maridatun. Burada tabibət, həkim qadınlar olacaq entunne. Tüccar, tacirlər kişi cinsində olacaq entum tüccar. Çok rahat. Ente bintul müderrisi. Olacak enti bintul müderrisi. Enti bintul müderrisi. Çünkü kızısan deyir. Müəllimin kızısan. Enti bintul müderrisi. Bu sual üçündür. Sual adasıdır. Enti bintul müderrisi. Olur. Entunne əxavat Abbas. Entunne əxavat Abbas. Abbas'ın bacılarsınız mı? Burada tullab kişi cinsinin cəmində olacaq. Entum tullab. Entum tullab. Burada entum koyulmalıdır. Çok rahat.